biz sahibkarıq, amma sahib deyilik. Hələ ki, sahib deyilik. Prezident isə məmurdan xidmətçi olmağı tələb elədiyi kimi, biz sahibkarlardan da sahib olmağı tələb eləyir. Bizə təzyiq etmək olmaz, çünki dövlət başçısı bunu dövlətə xəyanət kimi qəbul eləyir. Bəzi hallarda sahibkarlara qarşı ədalətsizliklər göstərilir. Onların işinə müdaxilələr olunur. Onlara qarşı əsassız tələblər irəli sürülür. Qanunsuz ödəmələr tələb olunur. Bütün bunlara son qoyulur və son qoyulacaq və bütün hallarda həm inzibati tədbirlər, həm cəza tədbirləri davam etdiriləcək. Bugün biznesə mane olmaq istəyən şəxslər Azərbaycana xəyanət edirlər. Çünki ölkəmizin uğurlu inkişafı biznesin inkişafından asılıdır. Prezidentimizin sahibkarlara, iş adamlarına dəstək bəyanatlarını keçmiş sahibkar Nazim Məmmədovla müzakirə edəcək. Nazim əllim, ümumiyyətlə söhbətimizi mən çox primitiv bir sualla başlamaq istəyirəm əslində, amma eyni zamanda həm də fundamental sualla. Sahibkar dövlətə nə verir? Təbii ki, sahibkarlığa dəstəyi ölkə başçısı dəfələrlə nümayiş etdirib. Bu dəstək həm siyasi, həm mənəvi, həm maddi dəstəkdən ibarətdir. Sahibkar dövlətə nə verir sualına gəldikdə isə, təbii ki, Azərbaycan büdcəsinin də əhəmiyyətli bir hissəsini qeyri-neft sektoru təşkil edir. Qeyri-neft sektorunda da işləyən insanlar, sahibkarlar, bazar iqtisadiyyatında çalışan insanlar dövlət ilk növbədə vergilərini ödəyir. Bu vergilərlə dövlət öz xərclərini qarşılayır. Vətəndaşlarına verilən təqaüdlər də daxil olmaqla, büdcə təşkilatında işləyən insanların da maaşları da sahibkarın ödədiyi vergidən formalaşır. Ona görə sahibkar dövlətə hər şey verir. Sahibkar dövlətin sosial öhdəliklərini yerinə yetirir. Sahibkar dövlətin vergilərini ödəməklə iqtisadi inkişafa nail olur. Sahibkar dövlətin, belə demək olsa, imicini formalaşdırır. Sahibkar hər şey edir dövlət üçün. Dövlət də onun arxasında durduqda, təbii ki, bu bir-birini tamamlayır. Belə demək mümkündürsə, sahibkar dövlətin dəstəyini hiss etdikdə, dövlət başçısının dəstəyini hiss etdikdə, daha da fəal olmağa çalışır, daha da deyək ki, investisiyanı artırmağa çalışır. Beləliklə, ölkə varlanır. Ölkə varlandıqca vətəndaşlar varlanır. Vətəndaşlar da ölkənin, deyək ki, iqtisadi qüdrətini artırmaqda davam edirlər. Məmur sahibkara mane olursa, dövlət nədən məhrum olur? Dövlət hər şeydən məhrum olur. İlk növbədə insanların güvənci itir. Əgər dövlətin məmuru, dövləti təmsil edən şəxs, sahibkarlığın fəaliyyətinə maneə törədirsə, bu deməkdir ki, dövlətdə güvənsizlikdir. Güvənsizlik əmələ gəlir. Sahibkar investisiyanı götürüb başqa ölkəyə gedəcək. Yəni, maliyyənin sərhəddi yoxdur. Siz bilirsiniz ki, harada biznes inkişafı üçün daha mümkün şərait varsa, sahibkar ora gedəcək. Qeyd edim ki, bəzi məmurlar zaman-zaman bu həyat göstərir. Ona verilmiş dövlət resurslarını öz şəxsi resursları kimi istifadə etməyə başlayırlar. Özlərinə yaxın olan şirkətlərə patronajlıq eləməklə bazarda rəqabəti pisləşdirirlər. Rəqabət pisləşirsə, deməli, keyfiyyət aşağı düşür. Biz məcburuq istehlakçılar onda keyfiyyətsiz məhsullardan istifadə etməyə, bahalı məhsullardan istifadə etməyə. Əgər bahalı məhsullardan istifadə edirsə, bizim real gəlirlərimiz aşağı düşür. Nə qədər dövlət deyək ki, artım etsə də əmək haqqına, nə qədər təqaüdləri artırsa, əgər o inflyasiyaya yem olacaqsa, o inflyasiyanın da bir hissəsi məmurların cibinə gedir. Yəni, bu deməkdir ki, dövlət nə qədər çalışsa da, əgər onun məmuru doğrudan da dövlətin apardığı siyasəti sabotaj edirsə, bu deməli sahibkarlığın ümumi vəziyyətini pisləşdirəcək, dolayısı yollan da əhalimin vəziyyəti pisləşəcək. Bu baxımdan mən hesab edirəm ki, son siqnallar artıq hamı öz üçün ölçü götürməlidir. Özünün bir ramkaya salmalıdırlar bu məmurlar. Yəni, məmur dövlətdən maaş alır və onun üzərinə düşən öhdəliklər, deyək, dövlət siyasətini normal həyata keçirməkdir. Sahibkarların və məmurların sayı barədə soruşmaq istəyirəm indi sizdən. Sizcə, hansı az, hansı çox olmalıdır? 16-dan yuxarı dövlət orqanları sahibkarı, belə demək, yoxlamağa, monitoringa məruz qoyur. Bütün bunların arxasında duran əksəriyyətinin maddi maraqlar çərçivəsindədir və yaxud hər hansı məmur sahibkarı bazardan çıxartmaq üçün, sıxışdırmaq üçün onun, məsəl üçün, lisensiyasını məhdudlaşdırır, onun müxtəlif icazələrini məhdudlaşdırır, özünə yaxın olan şirkətlərə daha mümkün şərait yaradır. Beləliklə, dövlət-məmur münasibəti sayı itibarı ilə, yəni onu müqayisə etmək doğru deyil. Azərbaycanda 400 mindən yuxarı vergi ödəyicisi var. Bu vergi ödəyicisi
vergi ödəyiciləri təbii ki, dövlətin vergisini ödəməlidirlər, öz bizneslərini genişləndirməlidirlər. Nə qədər dövlətin sahibkarları, ölkəmizin sahibkarları varlı olsalar, nə qədər bir o qədər çox vergi ödəmiş olacaqlar. Bununla da belə məmurla sahibkarın münasibəti ancaq distansiyonlu olmalıdır, yəni məsafədən olmalıdır. Say. Məmurlar çox olmalı, sahibkarlar çox olmalı. Sahibkarlar təbii ki, çox olmalı. Aydındır. Məmurların bizneslə məşğul olması dövlətə hansı fəsadları verir? Ən pisi budur. Azərbaycanda ən geniş yayılmış sahibkarlığa maniyyə formalarından biri də məmurun bizneslə məşğul olmasıdır. Yəni, heç kəsə sirr deyil ki, Azərbaycanda bir sıra məmurlar, belə demək olsa, öz vəzifələrindən sui-istifadə edərək işinin mütləq əksəriyyətini öz biznesinin idarə olunması ilə keçirir. Yəni, onun vətəndaşı qəbul etmək, vətəndaşın probleminlə maraqlanmaq və yaxud hansı bir yenilik yetməyə onun vaxtı çatmayacaq. O, şəxsi biznesini idarə edir. Ona görə də biz ona çağırırıq ki, dövlət həm məmurların maaşlarını artırsın, yəni onların maddi təminatını yüksək yetsin ki, onlar sahibkarın əlinə baxmasın və yaxud sahibkardan hər hansı bir müxtəlif yollarla rüşvət almasın, korrupsiyaya uğramasın. Dövlət məmurunun maaşı yüksək olmalıdır. O, dövlət siyasətində məşğul olmalıdır və öz vəzifə borcunu yerinə yetirməlidir. Təşəkkür edirəm, Nazım Əliyim. Sizi bilmirəm, mən xüsusilə cənab prezidentin son müdafiə xarakterli çıxışlarından sonra özümü çox güclü sahibkar hesab edirəm və doğrudan da güclü hesab eləməliyəm. Azərbaycanın birinci şəxsi biz sahibkarları müdafiə edirsək, niyə də güclü olmayaq? Təbii. Sağ olun. Təşəkkür edirəm.